Azərbaycanda tikinti materiallarının bahalaşması may ayında da davam edib. Bütünlüklə, ümumi tikinti bazarında may ayında təxminən 7%-ə qədər bahalaşma olub. Ötən ilin may ayı ilə müqayisədə isə bahalaşma 17%-ə yaxın olub. Bu rəqəmləri təqdim edən MBA Consulting şirkətinin araşdırmasına görə, may ayında ən çox bahalaşan tikinti materialları taxta məmulatlar olub və taxtanın qiyməti orta hesabla 15% qalxıb. Bahalaşma üzrə ikinci yerdə dam örtükləri gəlir və bu məhsulların qiyməti may ayında 13.52% qalxıb. Ümumilikdə dəmir məmulatları isə may ayında 8.33% bağlaşıb. May ayında ölkə daxilində istehsal edilən tikinti materiallarının da qiyməti qalxıb. Məsələn, daş məmulatlar 9.9%, sement isə 7.52% bağlaşıb. Bu bağlaşma hər şeydən öncə bazar iştirakçılarını narahat edir. Bakının Dərnəgül səmtində yerləşən tikinti materialları bazarında ən çox narahat olanlar isə ölçü ilə armatur və hazır döşəmə taxtası satanlardır. Armaturun hər metrəsində 30 qəpiyə qədər bahalaşma var. Əgər diametri 18 mm olan armatur bahalaşmadan öncə 1 manat 60 qəpiyə satılırdısa, hazırda qiymət 1 manat 90 qəpiyə qədər qalxıb. 14 mm-lik armaturun qiyməti 1 manat 30 qəpiyədən 1 manat 60 qəpiyə, 16 mm-lik armaturun qiyməti isə 1 manat 60 qəpiyədən 1 manat 80 qəpiyə qədər qalxıb. Ticarətçilər bunu armaturun 1 tonunun qiymətinin may ayında 650 manatdan 850 manata qədər qalxması ilə izah edirlər. Hazır döşəmə taxtasının 1 kubunun qiymətinin 410 manatdan 450 manata qalxması da bazarda satışları çətinləşdirib. Ticarətçilər bunun satışlara təsir göstərdiyini və 2 aydır ki, bazarda müştəri qıtlığı yaşadığını bildirirlər. İllik ölçüdə isə bahalaşma yetərincə gözə çarpan olub. MBA Consulting şirkətinin araşdırmasına görə, ötən ilin may ayına baxanda taxta məmulatlar 53.33%, dam örtükləri isə 43.75% bahalaşıb. Tikintidə bu tikinti materiallarının dəyər baxımından həcmi 43-45% təşkil edir. Deməli, bu ildən və növbəti 3 ilə qədər tikintidə də maya dəyərində qiymət artımı deməli qaçılmaz. Təbii ki, bu, az təminatlı ailələrin mənzil sahibi olmaqla bağlı istəklərinin gerçəkləşdirilməsini çətinləşdirəcək. Ekspert hesablamalarına görə, Azərbaycanda təxminən 600 min ailənin, yəni ölkənin ailə təsərrüfatlarının 30%-nin mənzil şəraitini yaxşılaşdırmağa ehtiyacı var. Nüsrət İbrahimovun fikrincə, bu ailələrin mənzil sahibi olması üçün dövlət xüsusi tədbirlər görə bilər ki, son nəticədə bu, tikinti materiallar bazarında sabitliyə səbəb ola bilər. Hövsələr bir hissəsini satışa həyata keçirdilər, növbəti satışa hazırlaşdılar. Sumqayı şəhərində o iki binanın tikintisi başa çatıb, onun da satışını gələrlər başlayırlar. Gəncə şəhərində bir yaşayış kompleksinin hazırda tikintisi gedir. Yəni bu layihə əsasən yönəlib az təminatlı ailələrin mənzil probleminin həllinə. Təbii ki, bu addımın məntiqi aydındır. Midanın evləri kiçik metrajlı olduğuna və dövlətə məxsus ərazilərdə inşa edildiyinə görə bazarda tələbi müəyyən qədər sala bilir. Bu isə mənzil qiymətlərini. Son nəticədə isə tikinti materiallarının qiymətini sabitləşdirə bilir. Lakin araşdırmalar göstərir ki, bu da yetərli deyil. Çünki tikinti materialları içərisində aparıcı olan metal və taxta məmulatlar əsasən ölkəyə xaricdən gətirilir. Əslində, bu materialların ölkə daxilində istehsalını təşkil etmək olar. Məsələn, Türkiyədə yerli fanera və DSP istehsalı üçün kəndlilərin öz sahələrində, yol kənarlarında, tarla kənarlarında yetişdirdiyi söyüd və küknar ağaclarından geniş istifadə olunur. Bu məqsədlə əsasən ağacların budaqları və qismən də oduncaqları istifadə olunur. Azərbaycanda idxalı müəyyən qədər bu üsulla əvəzləyə bilər. Həmçinin daş kəsən mədənlərinin işə sallanması ilə yerli metal istehsalı da təşkil edilə bilər.